Prezident İlham Əliyev böyük müjdəni elan etdi. Yaxın zamanlarda çox yaxşı xəbərlər gələcək. Çox gözəl xəbərlərimiz var. Füzuli rayonu bir sıra kəndlərini biz işğalçılardan azad etdik. Publika nöqtəz xəbər verir ki, bunu Türkiyənin NTV televiziya kanalına müsahibəsində Azərbaycan Prezidenti İlham Əliyev söyləyib. Əminəm ki, yaxın zamanlarda Füzuli rayonundan daha çox yaxşı xəbərlər gələcək deyə Prezident İlham Əliyev bildirib.